Prezident İlham Əliyev ailə üzvləri ilə birgə Səudiyyə Ərəbistanında rəsmi səfərdədir. Dövlət başçısının Səudiyyə kralı ilə görüşündə iki tərəfli münasibətlərlə yanaşı dünya bazarında neftin qiyməti və regiondakı vəziyyət də müzakirə olunub. İlham Əliyevin Ər-Riyadda başlayan yüksək səviyyəli görüşləri Ciddədə davam edib. Səudiyyə tərəfinin yaydığı məlumatlarda isə səfər gedişində prezidentin Ümrə ziyarəti də həyata keçəcəyi bildirilir. Təfərrüatı ilə İlkin Kərimov. Prezident İlham Əliyev Səudiyyə Ərəbistanı Krallığının paytaxtı Ər-Riyad şəhərinin hərbi aerodromunda Kral Salman bin Əbdüləziz Əl Saud qarşılayıb. İki ölkənin dövlət himnlərinin səsləndirilməsindən sonra nümayəndə heyətləri təqdim olunub. Səudiyyə Krallığının adından Prezident İlham Əliyevin şərəfinə rəsmi ziyafət verilib. Sonra dövlət başçısının Kral Salman bin Əbdüləziz Əl Saudla görüşü olub. Söhbət zamanı Azərbaycanla Səudiyyə Ərəbistanı arasında iki tərəfli münasibətlərin hazırki səviyyəsindən məmnunluq ifadə olunub, İslam ölkələri arasında qarşılıqlı anlaşmanın və faydalı əməkdaşlığın inkişafının vacibliyi vurğulanıb. Görüşdə Səudiyyə Ərəbistanının Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin ölkəmizin ərazi bütövlüyü çərçivəsində sülh yolu ilə həllinə tərəfdar olduğu vurğulanıb. Müzakirələr zamanı iqtisadi, xüsusilə neft-qaz, turizm, kənd təsərrüfatı sahələrində, eləcə də biznes dairələri arasında əməkdaşlığın genişləndirilməsi perspektivləri, qarşılıqlı sərmayə qoyuluşu ilə bağlı fikir mübadiləsi aparılıb. Prezident İlham Əliyevin Səudiyyə Ərəbistanı Krallığının Maliyyə, Neft və Minerallar Nazirləri, Ticarət Palataları Şurası sədri ilə görüşlərində dünya bazarında neftin qiyməti, iki tərəfli əməkdaşlıq əsas müzakirə mövzusu olub. Həmçinin Cənub Qaz Dəhlizi layihəsi müzakirə edilib. Hazırda yol tikintisi, su təchizatı və digər sahələrdə müxtəlif əməkdaşlıq layihələrinin həyata keçirildiyi qeyd edilib. Neft və kimya sənayesi, neft-qaz, kənd təsərrüfatı məhsullarının birgə istehsalı, Səudiyyə Ərəbistanına və üçüncü ölkələrə ixracı imkanları ətrafında fikir mübadiləsi aparılıb. Paytaxt Ər-Riyadda görüşləri başa çatdıqdan sonra Prezident İlham Əliyev Ciddə şəhərinə gəlib. Dövlət başçısını Ciddədə Şahzadə Mişal bin Məcid bin Əbdüləziz qarşılayıb. Səudiyyə Ərəbistanı Xəbər Agentliyi məlumatına görə Prezident Ümrə ziyarətini həyata keçirəcək. Səfərdə dövlət başçısını ailəsi də müşayiət edir. Prezident İlham Əliyev bugün həmçinin Ciddədə İslam İnkişaf Bankı qrupunun prezidenti Əhməd Məhəmməd Əli ilə görüşüb. Söhbət zamanı son 10 ildə bankla Azərbaycan arasında səmərəli əməkdaşlığın qurulduğu, uğurlu layihələrin icra olunduğu bildirilib. Azərbaycanla İslam İnkişaf Bankının neft-qaz, elektrik enerjisi, su təchizatı, yol tikintisi, infrastruktur layihələrinin icrası, kənd təsərrüfatı və sənaye, sərmayə qoyuluşu sahələrində nümunəvi əməkdaşlıq etdiyi diqqətə çatdırılıb.